Salam, mən Aysil. Bizimkilər Kanada kanalına xoş gəlmisiniz. Hər bir insanın içində daha yaxşı bir gələcək qurmaq arzusu var. Bu kanal həmin arzunun dalınca gedənlər üçündür. Burada siz Kanadada həyat qurmaq istəyən və öz yolunu tapan həmyerlərinizin real hekayələrini dinləyəcəksiniz. Bugünkü buraxılışımızda sizi ilham verən bir hekayə gözləyir. Qonağımız HR və kompensasiya sahəsində çalışan həmyerlimiz Orxan Kazımovdur. Open Space konsepsiyası tək balaca icra sofaları var. Kompüteri bura gətirib görüşü keçirə bilərsən. Mən Orxan Kazımov, bakalavr təhsilimi Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutunda almışam. Daha sonra magistr təhsilimi Fransanın Panteon Assas Universitetində almışam. Bakıda 10 ilə yaxın işləyəndən sonra Kanadaya köçdüm və 3 ilə yaxındır ki, Kanadada yaşayıram. Hal-hazırda HR sahəsində mükafatlandırma istiqaməti üzrə işləyirəm. Çünki biz çoxdan tanışıq. Hətta deyərdim, yolumuz Fransaya qədər gedir çıxır. Biz çox təsadüfi olaraq Fransada tələbəlik illərində tanış olmuşduq. Sonradan yoldaşlarımız eyni şirkətdə işlədiyinə görə orada bir daha tanış olduq. Bakıda da qonşuyduq və talih elə gətirdi ki, gəldi Kalqarıda da qonşu olduq. Sən necə oldu buralara gəldin? Niyə Kanadanı seçdin? Nətər oldu ki, bura miqrasiya eləmək qərarına gəldin? O barədə çox qısa zəhmət olmasa. Ayşəl, ilk öncə çox sağ ol dəvət üçün. 3 ilə yaxındır ki, Kanadadayam. Niyə Kanada? Bir səbəb yoxdur çox güman ki. İlk öncə onu qeyd edərdim ki, bakalavr və magistratur üzrə təhsilimi xaricdə aldığım üçün həmişə xaricdə yaşamaq istəyim var idi, yaşamaq və işləmək. Və hardasa səhv etmirəmsə 2018-ci ildə Sokorda işləyərkən iş yoldaşım qeyd elədi ki, Kanadada daimi yaşamaq üçün icazəni aldı. Mənə maraqlı gəldi. Soruşdum ki, necə oldu və o mənə Express Entry deyilən bir proqram haqqında danışdı. Bu proqram vasitəsilə istənilən bir adam dünyanın istənilən nöqtəsindən sənədləri verib Kanadada daimi yaşayış üzrə icazəni ala bilər. Orxan, necə oldu ki, Kalqarını seçdin? Yəni, sən gələndə ilk öncə Torontoya gəlmişdinlər. Düzdür. Başqa bir vilayətdir. Torontoda Ontario vilayətidir. Kalqari Alberta vilayətidir. Kanada federal dövlətdir. Vilayətlərə bölünür, bir neçə vilayətlərə bölünür və hər vilayətin paytaxt şəhərləri olur. Toronto paytaxt şəhər, Ontario vilayətinin paytaxt şəhəri sayılır. Kalqaridə, yox, burada Edmontonda. Albertada Edmontondur, amma Kalqari daha məşhurdur. Niyə? Çünki Edmonton daha soyuqdur, daha sərtdir qışı. Kalqari daha mülayimdir və burada şinok küləkləri deyilən bir dövr olur ki, isti külək gəlir və qışın ortasında temperatur müsbətə qalxır demək, amma daha mülayim keçir də, belə deyək. Daha dözülə bilən olur. Və səndə necə oldu? Yəni Torontoya gəlmişdin, necə oldu ki, Kalqariyə keçdin? Və fərqlərini deyə bilərsən, məsələn, Kalqari doğrudanmı daha ailə üçün daha üstün bir şəhərdir? Yoxsa biraz maliyyə faktoru var idi, məsələn, Toronto daha bahalıdır, Kalqari daha münasibdirmi? Yəni sənin üçün aspekt hansı oldu? Qeyd etdiyim kimi ilk öncə Torontoya gəlmişdim. Nəyə görə? Çünki Toronto Kanadanın ən böyük şəhəri olduğu üçün təbii ki, orada iş imkanları da daha çoxdur. Bu səbəbə görə və Toronto ümumiyyətlə Kanadanın giriş qapısı hesab olunur. Toronto gəldikdə elə ilk həftədən iş axtarmağa başladım və kifayət qədər yaxşı gedirdi. İş axtarış prosesi, hər həftə müsahibələr olurdu. Lakin hardasa bir ay, Toronto gələndən bir ay sonra və orada yaşayan azərbaycanlılarla daha yaxşı münasibət qurduqdan sonra onlardan məsləhətlər başladım ki, almağa. Başqa şəhərlərə də baxım. Məsələn, Ottawa, Montreal, Calgary
Səbəb kimi onu gətirirlər ki, Torontoda ailə ilə qalmaq çox çətindir. Ümumiyyətlə daşınmaz əmlak çox baha olduğu üçün mən başladım başqa şəhərlərə müraciət etmək və Calgary'dən iş təklifi qəbul etdim və maraqlısı odur ki, Calgary'də institut yoldaşım yaşayırdı. O da məndən bir 4 il öncə Calgary'yə köçmüşdü. Kanadaya köçməmiş hələm onunla tez-tez danışırdım, Kanada haqqında soruşurdum və o Calgary barədə həmişə ən xoş sözlər deyirdi. Calgary'də uşaqları böyütmək daha rahatdır, çünki burada həm cinayət daha azdır, hər şey daha genişdir. Burada da adam daha az olduğuna görə hansı xidmətlərdən istifadə etmək daha rahatdır. Uşaqların inteqrasiyasında, ümumiyyətlə öyrəşməsində, adaptasiyasında heç bir problem yaşamadınız. Yəni uşaqlar da gələn kimi məktəbə, burada doğrudan da məktəbə qeydiyyat çox asan idi. Yəni biz də onu müşahidə etdik. Gələn günün səhərsi yaxınlaşırsan qeydiyyat üzrə düşən məktəbə və ona ünvanın hansı adresdə yaşadığın sənədi sübut etməklə yəni növbəti gün artıq dərsə başlaya bilərsiniz. Burada hansısa prosesləri gözləmək və yaxud da ki, harasa ərizə yazmaq, belə ki, bu kimi şeylərə ehtiyac yox. Orxan, Kanadada dedin 3 ildir artıq Kanadadasan da. Başına gələn nəsə gülməli, yadda qalan bir hadisə olubmu? Bizlə paylaşmaq istədik. Yadda qalan hadisə odur ki, mənim üçün deməli dediyim kimi ilk öncə tək gəlmişdim Kanadaya və Calgary və artıq hardasa ailəmin bura gəlməyinə bir ay qalmış daimi yaşamağa, kirayə axtarmağa başladım və o vaxt tanışım az idi və ümumiyyətlə burada mənzillər əşyasız kirayə verilir və mənim iş yoldaşım təsəvvür edin ki, mən həmin dekabrda işə başlamışdım və fevral ayıydı. Mənim iş yoldaşım məndən soruşur ki, bəs necə gedir ev axtarışı, mən onunla paylaşırdım. Dedim ki, bəs belə ev axtarıram, bilmirəm, maşın yox, həmin vaxt maşın da yox idi. O da mənə təklif elədi ki, bəs gəl bir yerdə gedək mağazaya, lazım olan mebelləri alaq, sən daşımasında kömək eləyərəm. Günün yarısını bir səhər getdim mağazaya, ondan sonra gəldim evimə və 3-4 saat ərzində onlar mənə bu mebelin yığılmasında da həm köməklik göstəriblər. Bu mənim üçün Kanadada deyilir, Kanada insanlar çox nəzakətli, çox bir-birinə kömək etməyə hazırdılar. Bunu görəndə mən, bunu belə deyim, öz gözümlə gördüm və mənim üçün bu yadigar bir andır. Biz niyə Stanley Parkı seçmişik? Onu sizə deyək. Çünki Orxan bu yolla işə gedir. Düzdürmü? Orxan, experience-ını danış, yəni necədir burada? Ümumiyyətlə, yəni Bakıdan fərqi ondadır ki, ən azından probkanı görmürsən, tıxaclarda olmursan. Amma belə də ümumi olaraq, yəni hər gün velosipedlə işə getmək necədir? Yəni bu park, bu yaşıllığın içində indi mən sizə də çəkib göstərəcəm. Yəni işin yorğunluğunu belə biraz da atmış olursan da evə qayıdarkən. Belə deyim, Calgary soyuq şəhər olduğu üçün hər gün deməzdim velosipedlə getmək olur. İlin yarısı qışdır, belə deyək. Və velosipedlə may ayından noyabrın əvvəlinə qədər sürmək olur. Amma bizdə bəzən oktyabrda qar yağır. Onu da vurğulayaq. İngiliscə compensation anlayışı Azərbaycanda daha çox mükafatlandırma kimi tərcümə edirlər. HR-ın ən az tanınmış qollarından belədir, belə deyim, xüsusilə Azərbaycanda. Mükafatlandırmanın terminologiyadan asılı olaraq olur ki, sırf compensation, hərdən bir benefits də bu anlayışa daxil olunur. Mən sırf
compensation üzrə çalışıram. Əsas işim bazarda əmək haqqları təhlilləməkdir və dərəcə sistemini qurmaqdır. Onun üçün də daha çox rəqəmlərlə, Excel-lə işləmə kimi bacarıqlar lazımdır. Hansı bir işi bir dərəcəyə bağlamaq üçün o işi qiymətləndirmək lazımdır və o işi qiymətləndirmək üçün sən biznesdən işləməlisən ki, başa düşməlisən ki, bu həmin işi görəcək insan nəyi bilməlidir, öhdəlikləri nə olacaq və onu biləndən sonra sən anlayırsan ki, bazarda buna uyğun iş hansıdır və beləliklə öz şirkətinə məsləhət görürsən ki, biz məsəl üçün bu əmək haqqı intervalda namizəd axtarmalıyıq. Bu həm işə qəbul şöbəsinə kömək edir, çünki bunlar bilirlər namizədə nə qədər təklif eləmək lazımdır, həm də ki, qiymətləndirmə nəticəsində işçilərə iş artımı və ya maaş artımı veriləndə bazarda əmək haqqlarının necə olması çox faydalı olur. Bundan əlavə illik bonusların və ya rübli bonusların hesablanması da iş öhdələrimə aiddir və əgər Azərbaycanla Kanada arasında fərqdən danışsaq, sırf kompensasiya, deyərdim ki, Kanadada bu daha çox inkişaf olub, daha çox mürəkkəbdir. İlk öncə hər bir vilayətin öz qanunları var və vilayətdən asılı olaraq sən həmin qanunlara riayət eləməlisən. Məsələn, burada Kanadada hər vilayətin öz minimum əmək haqqı var. Halbuki Azərbaycanda Azərbaycan federal dövlət olmadığı üçün tək yeganə əmək haqqı var. Və bizim şirkətdə hər bir vilayətdə ofisləri olduğu üçün biz hər vilayətin qanunlarına riayət eləməliyik. Daha sonra Kanadada bu ingilis dilində pay equity deyilən bir anlayış var. Yəni ki, bir geniş anlayışdır, amma sırf Kanadada danışanda bu oxşar işi görən kişi və qadın arasında əmək haqqı fərqi çox böyük olmamalıdır. Və məsəl üçün biz Quebec və Ontario vilayətində belə bir qanunvericilik var. Bizim şirkət qeyd edilən kimi həmin vilayətlərdə ofislərimiz olduğu üçün biz müəyyən vaxt aşırı həmin hesabatları dövlətə verməliyik, dövlətə yox, həmin vilayətə təqdim eləməliyik və sübut eləməliyik ki, oxşar dərəcədə, oxşar vəzifədə çalışan kişilərin, qadınlar arasında böyük əmək haqqı fərqi yoxdur. İş axtarışı ilə bağlı bir vacib məqamı da qeyd etmək istəyirdim. Çox vaxt olur ki, fikirləşirik ki, Kanadadır, burada hamı üçün iş var, hamı bizi gözləyir, amma reallıq daha sərt ola bilər və ona görə də məsləhət görərdim ki, hesablamlarınızda nəzərə alın ki, iş axtarışı 4-6 ay qədər vaxt apara bilər. Və ümumiyyətlə daha yaxşı hazırlaşmaq üçün Kanadaya köçməmişdən öncə sizi maraqlandıran vakansiyalara fikir verin. Baxın, elanlarda hansı tələblər var və ola bilsin ki, Kanadaya gəlməmiş tələblərə cavab verən bir sertifikat ala bilərsiniz və ya hansı bir bacarığı əldə edə bilərsiniz və o da sizə köməklik göstərə bilər. Bir maraqlı məqam da ondan ibarətdir ki, Kanadada bir çox şirkət ATS deyilən alətlərdən istifadə edir. O da o nə deməkdir ki, CV-ni insan yoxlamır, CV-ni kompüter və ya süni intellekt yoxlayır. O da iş elanı ilə sizin CV-niz arasında uyğunluğu müəyyənləşdirməyə çalışır. Belə alətlər açar sözləri vasitəsilə sizin CV-nizin iş elanı, iş tələblərinə uyğunluğunu yoxlayır. Təbii ki, indi ChatGPT kimi alətlər vasitəsilə CV-nizi hər bir fərdi iş elanına uyğunlaşdıra bilərsiniz. Amma məsəl üçün
bizim işimizdə olan iş axtarış üzrə mütəxəssis mənə söyləmişdi ki, mən əgər CV-nin iş elanına çox oxşar olduğunu görəndə heç o namizədi müsahibəyə çağırmıram, çünki başa düşürəm ki, bu ChatGPT vasitəsilə qurulmuş bir CV-dir. Ona görə ehtiyatlı olun. Amma və bu ATS alətlərin istifadəsi ona gətirir ki, çox adam müsahibə mərhələsinə də gəlib çıxa bilmir və bəlkə qeyd etdiyim məqama qayıtsaq, buna görə tanışların çox olması vacibdir. Çünki əgər onlar sizə məsləhət görürlərsə, siz artıq o ATS CV screening mərhələsindən keçmisiniz. Orxan, qeyd elədin ki, 3 fərqli ölkədə HR üzrə çalışmısan və 3 fərqli ölkədə də fərqli təcrübələr olub. Bəs Kanadada iş əldə etmək üçün hansı təcrübə sənə daha çox kömək oldu və necə işə yiyələnmək olar Kanadada? Belə deyim, universal bir cavab yoxdur bu suala. Çox bu hər adamın təhsilindən, təcrübəsindən, ixtisasından asılıdır. Karyeranın hansı mərhələsindən olduğundan. Mənim halımda iş axtarışı kifayət qədər yaxşı keçdi. Mən Kanadaya gələndən 2 ay sonra iş tapa bildim. Məndən asılı olmayan amillər də olub işim belə tez tapılmasında. Pandemiyadan sonra gəlmişdi. Pandemiyadan sonra iş yerləri açılırdı, iqtisadiyyat oyanırdı. İxtisasımın rolu oldu. Çünki kifayət qədər niş bir ixtisas olduğu üçün tələbat var idi. Belə ümumi amillərdən danışsaq, təbii ki, ingilis dili çox önəmlidir. İngilis dili olmasa çox güman ki, heç yaxşı iş axtarmağa, tapmağa da dəyməz. Bundan əlavə deyərdim, sertifikatlar ixtisası üzrə. Məsəl üçün, mən Kanadaya gəldikdən sonra Excel üzrə Microsoft-un ekspert səviyyəsi üzrə sertifikatını aldım və artıq müsahibədə, çünki işimdə Excel bilmək çox vacibdir və müsahibələrdə artıq məndən Excel-i hansı səviyyədə bilirsən soruşanda artıq o sertifikatı təqdim edib cavab verirdim. Kommunikasiya, yəni ki, ünsiyyət bacarıqlarının olması çox vacibdir. Zənnimcə, o müsahibədə sənin işə götürən çalışır ki, təsəvvür eləsin, sən komandaya uyğunlaşa biləcəksənmi, özü iş mühitində necə aparacaqsan və daha çox açıq, pozitiv, gülərüz həll yolları axtarmağa çalışan bir namizəd kimi özünü təqdim eləməlisən. Bir neçə əsas resurs var. LinkedIn və Indeed deyərdim. 2 dənə vacib sayt baxımından. Qeyri-rəsmi anlayışa görə LinkedIn-də daha çox korporativ rollar olur. Yəni ki, hansısa təhsil və ixtisaslı işlər orada elan olunur. Indeed-də isə daha çox qeyri-ofis şəraitində görülən işlər, məsəl üçün tikintidir, mağazada işlər və amma çox güman ki, düzdür, bu mənim iş tapmamda bunun böyük bir amili olmadı, amma bura köçəndən sonra networking sözünü çox işləyəcəksiniz. O da o deməkdir ki, tanışların olmalıdır. Biz güman edirik ki, tanışlıq yalnız Azərbaycanda çox vacibdir, amma bura gələndən sonra başa düşürük, burada onun ən azı o qədər Azərbaycan kimi önəmlidir və o deməli deyil ki, kimsə sizi işə tapşıracaq, o deməkdir ki, sizi kimsə məsləhət görə biləcək. Dediyim kimi, mənim iş tapmamda bunun heç bir rolu olmadı, amma indi burada artıq 3 ilə yaxın yaşayıram və eşidirəm ki, hər hansı bir yaxşı iş tapmaq üçün müraciət edəcəyin şirkətdə bir tanış adamın olmalıdır ki, o da sənin CV-ni HR birbaşa olaraq
yönləndirsin və beləliklə sən CV screening mərhələsindən keçmirsən və birbaşa əksər hallarda müsahibəyə çağırılırsan. Məsəl üçün, mən bir neçə tanışım belə öz şirkətində, düzdür, onlar işə qəbul olunmamışdılar, amma ən azı müsahibəyə çağırmışdılar. Calgary-dən danışırıqsa, ilk öncə məsləhət görərdim buradakı Azərbaycan icmasının üzvləri ilə yaxından tanış olsun. Çünki bildiyin kimi bizim burada Yeni il, Novruz bayramı və 28 may kimi tədbirlər təşkil olunur və həmin tədbirlərdə burada yaşayan və işləyən azərbaycanlılarla tanış olmaq imkan yaranır. Məncə bu nömrə 1. İkincisi, ixtisasdan asılı olaraq, məsəl üçün, mən öz nümunəmdə deyə bilərəm ki, Calgary Total Rewards Network deyilən bir təşkilat var və mən işə düzəndən biraz sonra onun üzvü oldum. Həmin təşkilat da ildə bir neçə dəfə yığışır, tədbirlər olur. Həmin tədbirlərdə də yeni adamlarla tanış olmaq olur. Ofisimizdə ergonomik stollar var. Yəni ki, çox oturub, yorulanda stolu qaldırıb ayaq üstə işləyə bilərsən. Hətta bütün gün ayaq üstə işləyən iş yoldaşlarım da var. Düzdür, mən bundan çox az istifadə edirəm, hələ ki öyrəşməmişəm, amma lazımdır. Hətta evdən işləyən bir neçə işçinin walking pad deyilən bir şey var, yəni ayağın altına qoyub gəzirlər və gündəlik addım normasını belə yerinə yetirirlər. Burada vitse-prezidentimiz oturur. Vitse-prezident, nə yaxşı, bunu yaxşı deyil. Mən də bildim, burada miting olunur, baxmadım. Amma köçür 3-cü mərtəbəyə gəlir. Burada adi mitingidir. Ofisimizin bu 2 dənə miting room var. Gedək, Aysa. Burada open space konsepsiyası. Burada ikinci meeting roomumuz var. Tüm dünyada yenidirlər. Bu mərtəbəmizdə 2 mətbəxdən olan biridir. Bu daha kiçikdir. Hibrid iş rejimi ilk dəfə hələ Bakıda Paşabankda işləyəndə görmüşəm. Pandemiyadan öncə bu nadir iş formatı olsa da, pandemiyadan sonra hətta Bakıda, Azərbaycanda bir çox şirkət hibrid iş rejiminə keçmişdi. Və o şəxsən mən çox bəyəndim bu iş formatını. Sənə azadlıq verirsən, seçə bilirsən hansı günlərdə ofisə gedirsən. Hər gün onun üsulları nədir? İlk öncə sənə seçim verir. Sən hər gün ofisə getməli deyilsən və təbii ki, sən vaxt baxımından, xərc baxımından qabağa düşürsən. Hal-hazırda işlədiyim yer, Kanadada işlədiyim ilk iş yerimdir. Amma tanışlardan eşidirəm ki, bir çox yerlərdə hətta remote və ya hibrid iş rejimində çalışırlar. Mənim üçün üstünlük balaca uşaqlarım evdə olduğu üçün oğlum məktəbə aparıb gətirməyə lazım olduğuna görə hibrid rejimi mənə çox uyğundur. Amma bizim şirkətdə hətta o çox da tənzimlənmir. Yəni ki, kağızda 3 gün ofisdə işləmək tələbi olsa da, bunu yoxlayan yoxdur, belə deyək. Hətta mən işə təzə başlayanda müdirim də Calgary şəhərində deyil, Montreal şəhərindədir və o mənə birinci gündən demişdi ki, sənin hər gün ofisə gəlməyin vacib deyil.
Amma mən yeni xüsusilə yeni gələnlərə məsləhət verərdim ki, hibrid rejimdə olsa çalışın ofisə daha tez-tez gəlin. Çünki ofisə gəlmək düzdür, ola bilər nəqliyyat baxımından, yəni yemək xərci artacaq, amma ünsiyyət bacarıqlarınızı və ümumiyyətlə bayaqlar dediyim network məsələsini, ingilis dilini daha çox danışmağınıza kömək eləyəcək və bu baxımdan məncə bu əvəz edilməzdir. Yəni ki, hal-hazırda Bakıda SHRM, CP və SHRM, SCP deyilən sertifikatlar populyarlaşıb. Məncə onları əldə edib CV-yə əlavə etmək məqsədə uyğundur. Daha HR-ın yəni istiqamətindən asılıdır. Əgər recruitment-dan danışırıq, işə qəbul yəqin ki, ilkin mərhələdə yeni gələn, yeni köçmüş adamın biraz çətin olacaq. Çünki orada daha çox danışmaq lazımdır və ingilis dilinin müəyyən səviyyədə olmaq gözlənilir. Amma başqa, mənim ixtisasım belədir ki, daha çox rəqəmlərlə işləyirsən və danışmaq o qədər çox lazım deyil. Amma yenə də buna rəğmən demək istəyirəm ki, heç kim ən azı birbaşa sənin üzvə heç kim demir ki, sənin ingilis dilin pisdir. Heç kəs bunu səbəb kimi gətirməyəcək və hətta mən bugün 3 il, baxmayaraq ki, 3 il burada yaşayıram, özüm deyə bilmərəm ki, 100% səlis ingiliscə danışıram təbii ki. Amma buna rəğmən əsas işə yanaşmaqdır. İstiqamətdən asılı olaraq ola bilsin ki, yerli qanunvericiliyi bilmək lazım olacaq. Ola bilsin onu öyrənmək lazım olacaq və Kanadada Bridge program deyilən bir anlayış var. Həmin proqramlar sənin təcrübənin burada necə tətbiq olunur, olmasını izah eləyir. O proqramla məsəl üçün keçmək faydalı ola bilər.